Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammad və ali Muhammad. Allahın salamı və rəhməti olsun Məhəmməd peyğəmbərə və onun gözəl pak əhləbeytinə. Salam əziz və dəyərli televiziya tamaşaçıları, hər vaxtınız xeyirli olsun. Həyatın açarları verilişinə Azər Quliyevin təqdimatında baxırsınız. Bir daha bizi izləyən, bizə baxan əzizlərimizi, dəyərli Azərbaycan xalqımızı bugünkü verilişdən salamlayıram və hər birinizə xoş əhval, ruhiyyə arzu edirəm. Həyatın açarları verilişində bizim söhbət açacağımız və söhbət edəcəyimiz mövzu tənqid haqqındadır. Ümumiyyətlə, tənqid olarmı, olmazmı, hansı məsələlərdə tənqid eləməliyik, etməməliyik, tənqidin şəraiti varmı, yoxmu? Bu barədə ilahiyyat üzrə fəlsəfə elmləri doktor Hacı Tofiq Əsədov bizə geniş məlumat verəcək. İcazə versəydiniz, öncə əziz ustadı sizə təqdim edərdim. Ustad, necəsiz? Xoş gəlmişsiniz verilişə. Çox sağ olun, Azər müəllim, təşəkkür edirəm. Var olun, inşallah. Çox vacib mövzudur, dəyərli mövzudur. Aktualdır tənqid mövzusu. İnşallah bu haqda tamaşaçılarımıza yaxşı məlumatlar çatdıracağıq. Mən elə burdan əziz və dəyərli izləyiciləri salamlayıram. Hər birinizə xoş gördük deyirəm, xoş ovqatlar diləyirəm. İnşallah ümid edirəm bu mövzu sizin üçün, gündəlik həyatınız üçün və lazım yerdə düzgün addımlarınız üçün faydalı olsun. Bəli. Tənqid, necə ki siz buyurdunuz, çox gözəl və aktual məsələlərdən, mövzulardan biridir. Yəni, əgər biz qarşı tərəfi tənqid etməsək, mümkündür o həmişə o gördüyü işi elə o formada davam elətdirsin. Öz zəif, məsələn, necə deyir, zəif məqamları gücləndirməsin. Tənqidin bəlkə də elə faydalarından biri budur. Yəni, biz bugünkü verilişdə kimləri tənqid eləmək istəyir? Məsələn, əgər bir nəfər bir iş görürsə, onu tənqid eləməli istəyir, yoxsa pis iş görürsə, buyurun. Bismillahirrahmanirrahim. Azər müəllim, çox dəqiq bir mövzudur. Ona görə elə biləm, hər tərəfli bunu açaq məsələni. Birinci tamaşaçının diqqətində çatdırım ki, insanların əksəriyyəti necə tərifi xoşlayırdılarsa, yerində, normasında tərifi bəyənirdilərsə, insanların əksəriyyəti tənqidi xoşlamır. Xoşlamırıq. İnsan psixologiyası belədir. Xoşlamırıq kimsə bizi gəlsin, tənqid eləsin, eyblərimizi desin. Belə qıcıqlanırıq bəzən, əsəbləşirik bəzən, narahat oluruq bəzən, üzülürük bəzən. Amma bəzən də istəyirik, indi onları da deyəcəm, bəzən də istəyirik tənqid eşidək. Amma əksər hallarda insanlar tənqidi xoşlamır. Tənqid yəni nə? Yəni bir insana gəlib deyəsən ki, sənin bu eybin var, bu səhvin var, bu yanlışın var. Bunlar düz deyildi, bu addımın səhv idi, bu işin düzgün hesab olunmur. Bu tənqid budur da. Bunu əslində, kim tənqid insanın özünə də xeyirdir, elə deyilmi? Xeyir də olsa, insanlar bəzən xoşlamır, əksəriyyət xoşlamır, nə olsun xeyirdə? Çox şey var, yemək var ki, xeyirdə, amma biz deyirik, yox, canımız çəkmir onu. Çox yeməklər var ki, xeyirdir, şirniyyat xeyirdir, yeyirik. Yəni, biraz da o təbiətimiz, psixologiyamızda nəzərə alaq, danışaq. Mən amma hər halda bugün çalışacağam, onu hər tərəfli deyəm, necə eləyək ki, o faydalı tənqiddən bəhrələnək. Yəni, tənqid eləməyin də metodu var. Metodu var. Azərbaycan mənim tənqid eləməyin çox düzgün metodları var, gələk düzgün ola. Düzgün olmasa işi xarablayarıq. Çünki insanlar xoşlamadığı bir şey, məcbur elə bir xoşlamadığı bir yeməyi ağzına qaşıqdan verirsən. Yəni siz demək istəyirsiniz ki, insanlar biraz öncə buyurdunuz ki, insanlar tərifin əksinə tənqidi bəyənmirlər. Bu bəyənməməklərin səbəbi düzgün tənqid etməmək nəticəsindədir, yoxsa ümumiyyətlə insanların zatı belədir, fitrəti belədir? Bəlkə də hətta bəzən bir insanı düzgün də tənqid eləsə, yenə də xoşlanmayacaq. İndi biz onun xeyrini istəyirik deyək, lazım yerdə məcburuq deyək. İndi xoşlaya, xoşlamaya bəzən demək lazımdır. Ya o xoşlaya, xoşlamaya bəzi şəraitlərdə o deyilməlidir ki, cəmiyyət zərər görməsin. İndi düzgün deyilməlidir, amma hər halda deyilməlidir. Amma bu bir dənə faktdır ki, insanlar xoşlamır ki, onun gələsən, üzünə deyəsən, sənə bu eybin var. Amma insana deyəndə, sənə bu yaxşı cəhətlərin var, ləzzət alır, zövq alır, həzz alır ondan. Bu gerçədir, bu niyə inkar edir, bu bir dənə faktdır.
Amma hər halda bu məsələ müzakirəyə olunmalı, açıqdır və deyilməlidir. İnsan bəli, özün bu səviyyəyə çatdırmalıdır ki, tənqidə qulaq açıq olsun. Bu artıq bir mərhələdir. İnsan bu mərhələyə çatmalıdır. İmam Sadiq əleyhissalam buyurur, Əhəbbu ixvani iləyyə mən əhdə iləyyə uyubi. Mənim ən yaxşı qardaşım odur ki, mənə eybimi desin. İmam buyurur. Yəni, bu özü bir mərhələdir. Sən elə bir mərtəbiyyə çatmısan ki, mənəvi cəhətdən. Sənə biri eybi deyəndə, sən ki, sənə hədiyyə verib. Deyirəm, çox sağ ol. Nə yaxşı bunu mənə dedin, mən özümü düzəldim. Nə yaxşı bunu mənə dedin, mən bundan sonra bu işi görməyəcəm, bundan sonra diqqət eləyəcəm. Çox sağ ol, nə yaxşı oldu dedin. Bu bir mənəvi mərtəbədir, bu mənəvi bir məqamdır. İnsan bu mərtəbəyə çıxır. Əlbəttə, deyim Azər müəllim, bəzən biz sadə bir şeylərdən tənqid olunanda deyirik, bax, heç narahat olmadı, yaxşı oldu. Bu o deməkdir ki, biz hər yerdə beləyik. Yox, ola bilər siz mənə deyəsiniz ki, məsələn, pencəyüz belədir, nə bilim, maşınızın təkəri elədir falan, ona narahat olmayam, deyəm ki, yaxşı oldu dedim, bildim, bunu tənqid kimi hesablayam. Yox. Bəzən elə tənqid olur ki, insan orada başa düşür ki, aha, mən deyəsən, həzm eləyə bilmirəm. Məndə tənqid həzm eləmək qabiliyyətim yoxdur. İnsan orada özünü tanıyır. Yoxsa sadə yerlərdə, hə, mən tənqidə açıqam. İndi iki cümlə dedilər, hə, gördünüz, mən çox da rahat qəbul elədim. Bu demək deyil ki, mən elə hər yerdə beləyəm. Ona görə deyirəm, bu biraz dəqiq məsələdir, tənqid məsələsi. Bizim özümüz ümumiyyətlə... Tənqidin mənası genişdir. İki dostun arasında olan rəftar münasibətində, qarşı tərəfin gördüyü işlərdə, hər bir məsələdə. Biz yəni tənqid belədir ki, yəni birinin bir eybi var, gəlir deyir ki, bu eybim var da, indi bu dostumuz da ola bilər, ailəmiz də ola bilər. Bir ictimai yerdə məsələn, bir insanın məsul şəxsi də ola bilər. Məsələn, biri bir iş görür, məsələn, incəsənətlə məşğuldur. O bir məsələn bir şey düzəldib qoyub ortaya. Gəlib deyirsən ki, sən bunu belə düzəltsəydin yaxşı olardı. Buna da bir növ tənqid. Yox, məsələn biri var, deyirəm, fikrimi deyirəm. Biri məsələn fikrimi deyirəm, burada bunu da əlavə eləmək olardı. Bu normaldır. Biri var deyirəm, yox, sənin bu işində bu eyblər var. Ona görə bu o səviyyədə deyil falan. Bu yanaşma tərzi indi deyəcək. İndi istəyirik onları deyək ki, nə şəkildə olsun ki, düzgün olsun, nəticə etibarilə müsbət nəticəyə, qənaətə çatılsın. Məsələ oradadır. Azər müəllim, insan olaraq tənqid eləməyi xoşlayırıq. Bu da bir gerçəkdir. Yəni, ruhiyyəmizdə tənqidçilik var. Bir məclisə gedin, birin tərifləsinlər. Bir nəfər tərifləsə, görəsən, 9 nəfər sanki elə ağzına su alıb dayanıb. İndi birin tənqid eləsinlər. Heç olmasa onun 7-si qoşulacaq. Başlayacaqlar, hə, o elədir. Hə. İndi, ola bilər hər məclis belə olmasına, bəzi insanlar alim məclisidir, mədəni insanlardır, mənəvi cəhətdən bir yerlərə çatıb olar demirəm, onlar adətən diqqət edirlər. Amma insandır da, görürsən, tənqidə daha tez qoşulur. Tənqidə ilə bu birin deyirsə, bu da birin əlavə eləyir. Amma görürsən, tərifdə bəzən çəkinə-çəkinə tərif edirik, ehtiyatdan edirik. Tənqidə daha meyilliyik sanki. Amma o ki, önəmlidir, neçə dənə burada əsası qorumaq lazımdır. Əgər tənqid eləyəcəksə, insaflı olmaq lazımdır. Çox insaflı olmalı yox. Çox insaflı olmalı yox. Allah Taala Qur'an-ı Kərimdə misal olaraq deyirəm, Ali İmran surəsinin 113-cü ayəsində Əhli kitab nədir? Yəni peyğəmbəri qəbul eləmədilər, öz dinlərində qaldılar. Amma Allah Taala gəlir Ali İmran surəsinin 113-cü ayəsində deyir ki, buyurur, Əhli kitabın hamısı eyni deyil ha. Onların hamısı eyni deyil. Onların bəziləri gecəni səhərə qədər ibadətlə məşğuldular. Allah onların bu işini tərif eləyir. Yəni, insaflı olmağı öyrədir bizə. İnsaflı olun. İnsaflı olun. Ya, bir işi pisləyəndə də onun bəzən yaxşı cəhəti də varsa deyir. Məsələn, hətta şərab məsələsində bir hökm istəyir. Allah-u Teala buyurur ki, bunun faydası da var.
Amma zərəri faydasından çoxdur. İstəmir desin ki, bu 100% zərərdir. Faydası da var. Zərəri faydasından çoxdur. Sən ola bilər bir şeyi tənqid edirsən. Yəni, heç mi onda yaxşı bir şey görmədin? Ola bilər, hə, heç görməmsən, o ayrı. Amma doğrudan mı, heç mi yoxdur? Yəni, orada biraz insafı riayət eləmək lazımdır. Bəzi insanlar o qədər kinli, kudurətli olurlar, mən görmüşəm. Yəni, bir insan var ki, bütün cəmiyyətə xidmət edib bu. Bütün cəmiyyətə. Həmişə də xidmət edib. O xidmətlərin heç vaxt görmür. İndi ondan bir dənə, iki dənə bunun nəzərincə, məsələn, filan şey niyə demir, filan məsələyə niyə toxunmur. Gedir, gəlir, o milçək vızıldayar, o bəzən o nədisin üstünə qonar. Gedir, gəlir, o eybin üstünə qonur. Bu tənqid deyil, bu artıq təkvirçilikdir. Bu artıq insanları ancaq aşağılamaq, onları yəni dindən, imandan çıxararaq elan eləmək, onları insaniyyətdən kənara bilmək. Necə olur bu insan, minlərlə insana xidmət edir, sən bunu görmürsən, bu da çox önəmlidir. Ya bir insan ailə içində gecə-gündüz bu gəlin yazıq, zəhmət çəkir. Bu gəlinin niyə zəhmətlərini görmürsünüz? Elə-elə bir dənə eybi olan kimi onu gündəmə gətirirsiniz. Ya yezinə kürəkən bu qədər əziyyət çəkir, görən yoxdur. Ya oğul, qız, ana, ata, qaynana, qaynata. Biraz da bu tənqid eləyəcəksinizsə, bu insafı da riayət eləyəndə. Niyə insafı riayət eləmirsiniz? O çox vacibdir. Bu sizin imanınızın yarısıdır, dininizin yarısıdır. İnsaf dinin yarısıdır. Ya. Bu çox bunu elə bilə deməyiblər müdrik insanlar. Bu da bir məsələdir Azər müəllim. Yəni bu tənqid edərkən, tənqid məsələsində önəmli faktorlardan ki, həmişə gərək nəzarət olunacaq. İnsaf. Digər məsələ ki, tənqiddə diqqət olunmalıdır. Bir insana tənqid edəndə əvvəl neçə dənə elə tənqidə ki, başlayırsınız, neçə dənə o yaxşı cəhətlərin deyirsiniz. Deyirsiniz ki, məsələn, filan kəs, sənin bu işində əvvəla qoy birinci sənin yaxşı cəhətləri deyim. Elə belə də deyir. Heyifdir. O ola belə deyir, yox, yox, istəmirəm. Elə sən tənqid elə. Yox, yox, heyifdir, mən gələk deyəm. Bax, sənin işində bu belə yaxşıdır, belə yaxşılar deyirsiniz. Sonra deyirsiniz ki, amma bunu eləməsin daha yaxşı olar. Ya özündən sual şəklində soruşun. Səncə, məsələn, bunu eləməsin necə olar? Məsələn, daha yaxşı olmaz. Ya sən ki, bu qədər, məsələn, tanınmış insansan, sən ki, bu qədər hörmətlisən, sən ki, bu qədər sevilirsən, belə eləsin, bəlkə daha münasib olmaz. Qoy o izi nəticəsini desin ki, yox, niyə? Düzdür, elə gərək olur. Çox gözəl. Ustad İcazə versədi, qısa bir fasiləyə gedərdik, dəyərli tamaşaçılarımız. Fasilədən sonra verilişimiz davam edəcək. يا منزل حياتي من عليائها إني اتجهت إلى رياضك راجيا ورفعت كفي نحو عطفك داعيا وعلمت إنك لا تخيب داعيا وعلمت إنك لا تخيب داعيا غفرانك اللهم صوت سريرتي نادى وظل على الدوام منادي غافر الذنب العظيم بعد على قلب المحطم من ودادك بانيا وتقبل الدعوات
Bəli, əziz dostlar, tənqid bacaracağından, tənqid məharətindən söhbət edirdik. Yenə sözü veririk əziz ustadımız Hacı Tofiq Əsədova. Fasilədən öncə siz gözəl bir misal da buldunuz. Məncə belə olsa yaxşı olar. Elə bu məqamda İmam Həsən və İmam Hüseyn əleyhissalamın o dəstəmaz məsələsi ki var, qoca kişi istəyirlər başa salsınlar ki, səhv dəstəmaz alıb, o yadıma düşdü. Gözəldir, elə yadından sal tamaşaçıların da Azər müəllim. İcazəsizdən mən onu deyim. İmam Həsən, İmam Hüseyn kiçik yaşlarında idi, gördülər bir qoca kişi yanlış dəstəmaz alır. Birbaşa onun yaşının hörmətini saxladılar, onun yəni şəxsiyyətinə bir zərbə dəyməsin deyə yaxınlaşıb dedilər ki, axsaqqal məsələn, öz bilməm, əmi, dayı, yaşlı bir kişiydi də, biz dəstəmaz alırıq, bax gör biz hansımız düzgün dəstəmaz alır, hansımız yanlış dəstəmaz alır. Dəstəmaz alırlar, kişi baxır, görür, bu ikisi də eyni dəstəmaz aldı və xatırladı ki, bunlar düzgün dəstəmaz alır. Dedi, balalarım, siz düzgün dəstəmaz alırsınız, elə mən yanlış dəstəmaz alırdım. İmamlarımız bizə hər sahədə örnəkdir də, Azər müəllim. Peyğəmbər, Quran ayələri, Əhl-i Beytin metodikası bizə örnəkdir. Yəni, onlar düzgün rəftarlarını ediblər doğrudan da. Tənqid belə olmalıdır. Birinci, gözəl şəkildə deyilməlidir. Tənqiddə bir də çox önəmli məsələ, Azər müəllim, ləhn. Yəni, səsin tonu. Səsin tonu çox önəmlidir. Mən tənqid edirəm, qışqıra-qışqıra tənqid edəcəmsə, məlumdur, mən o qarşı tərəf mənə bunu qəbulləməyəcək. Bir də var, şərait düzəldirəm. Məsələn, istəyirəm bir kəsin xətrini istəyirəm, istəyirəm ona eybin deyəm, nəsə onu məsələn başa salam ki, işi yanlışdır. Çay süfrəsinə dəvət eləyəm, ya bir çöldə bir yerə dəvət eləyəm, bir sakit oturaq, çay içək, oradan-burdan danışaq, hazırlayam onu. Hazırlayam onu psixoloji cəhətdən, duyğusal baxımdan sonra yavaş-yavaş ona o eybi deyəm. Ki, bunu belə eləsən, daha yaxşı olar, bunu belə eləmə, sənə layiq deyil. Bu şəkildə, o da həmin şəraitdədirsə, həmin o çay süfrəsi, həmin o elə bir mühitdirsə, dostasına mühitdir, orada yerinə oturacaq sənin tənqidin. Çox önəmlidir. Əl-müminu miratul mümin, mümin-müminin güzgüsüdür. Azər müəllim, güzgü ancaq eybləri göstərmir ki, güzgü gözəllikləri də göstərir, güzgü olduğu kimi göstərir, güzgü şəffafdır, güzgü yalancı deyil, aldatmır, sənə dəqiq göstərir. Gözəlliyin varsa onu da deyir, eybi də deyir. Amma güzgünün bir xüsusiyyəti də var, sakitdir. Eyb deməkdə güzgüyə oxşuyun. Bağıra-bağıra deməyin ki, hamı eşitsin. Özü bilsə kifayət edir. Yəni, bizim ən böyük eyblərimizdən biri budur ki, məsələn, biri səhv eləyib. Səhvi sosial şəbəkədə eləyib də, gələ sosial şəbəkədə də cavabı verirlər. Eybi yox, sən sosial şəbəkədə belə deyilibsə, orada bir inbox yeri var da, şəxsiyə yaza bilərsən, onu girib şəxsinə yaz. Falan kəs, məsələn, sizcə belə olsaydı, daha yaxşı olmazdı. Sizin bu işiniz, özünüz necə qiymətləndirirsiniz bu işi, özündən soruşun. O insandır da, ona sual altına aparırsan işin. Hə, indi orada da alınmırsa, bu işinə davam edirsə və bu cəmiyyətə bir zərərdirsə, orada mədəni şəkildə dur, tənqidi elə. Amma orada da, indi əlvə fürsət düşüb deyə mədəni şəkildə mən istəyirəm tənqidi eləyəm, ağzıva gələni danışma. Məsələn, bu insanı elə eyblərin deyəm, ancaq eybin deyəm. Bu başlayanda da məqalübə, yazıva. Bir insan sizə tənqid eləyəsən, elə orada da başlar ki, filan kəs haqqında istəyirəm danışaq, onun bu qədər zəhmətlərindən xəbərimiz var. Onun etdiyi işləri görə bilirik biz. Amma məsələn, bu son işi, ya bu işi gözlənilməz oldu bizim üçün. Mən ilə gələm, məsələn, bu belə də eləyə bilərdi. Ya sizcə bu işi özündən soruşaq, belə etsəydi daha münasib olmazdı mı? Mədəni şəkildə tənqid elə də. Biz bəzən, Azər müəllim, bir təxrib deyə bir kəlmə var, yəni bir insanı xarab eləməyə çalışmaq, yəni bir insanı gözdən salmağa çalışmaq. Biz bəzən tənqid yox, gözdən salmaq metodunu seçirik. Tənqid özü bir növ gözəl olarsa, yaxşı bir şeydir, inkişaf var içində. Amma sən onu tənqid eləmək istəmirsən, sən konkret onu gözdən salmaq fikrindəsən.
İstəyirsən onu gözdən salasan, insanların yanında hürmətlə salasan. Tənqidin içində biraz öncə buyurdu, inkişaf var. Bu inkişaf o vaxt ola bilər ki, həm tənqid edən şəxs insaflı davransın, insafcasına tənqid eləsin və həm o qarşı tərəfdə tənqidi qəbul eləsin. Özündə də insaf yəni, qəbul eləmək ruhiyyəsi olsun. O artıq o şəxsin biri var. Mənim tənqid eləmək bacarım yəni, bəzən biz görürük, Tofiq müəllim, bəzən biz görürük, həqiqətən də tənqid eləyən şəxs insaflıdır. Amma qarşı tərəf o tənqidi heç bir şəkildə qəbul eləmir. O artıq onun problemidir. Onun problemidir. Bizim vəzifə, bugün bizim proqramımızın mövzusu necə tənqid eləyək, tənqid eləmə bacarığımızda. Bir də mövzu ola bilər ki, tənqid eşitmək. O başqadır, o lazımdır, o ayrıca bir söhbətdir. Bəli, insan tənqid eşitmək bacarmalıdır. Hətta qarşı tərəf necə eləyirsə eləsin. Quranda ayə var, ənzərtəm, əmləm, tunzirhüm, la yu'minun. Bəli. Yəni, qorxusan da, qorxasmasan da iman gətirmək. Çünki onlarda da bəzi insanlar, bəli, bəzi insanlar eyib eşitmək istəmir. Amma məsələ, bilirsiniz nədir? Mənim vəzifəm qarşı tərəf necə tənqid eləyirsə eləsin, işim yoxdur. Onun metodu ilə, üslubu ilə. Mən onu dəyərləndirim öz inkişafım üçün. O ayrı mövzudur. Mən hətta ağzına gələn desin, amma mən istəyirəm oradan öz payımı götürəm öz inkişafım üçün. Amma bu ayrı mövzu. Bizim bugünkü verilişimizin söhbəti budur ki, mən necə tənqid edeyim ki, düzgün tənqid olsun? Yaxşı, Tofiq müəllim, sonra burada da belə bir sual yaranır ki, bu tənqid edən şəxs özü haradasa, özü bir növ, necə deyim, mükəmməl bir insan olmalıdır da. Yəni, ən azı o məsələlərdə özü, məsələn, yaxşı olmalıdır. Daha kamil olmalıdır, elə deyilmi sizcə? Yadıma bir o hekayə düşdü, Həzrəti İsa Peyğəmbərin o hekayəsi ki, bir nəfər xanım zina eləyir, hamı istəyir onu daşqalaq eləsin. Həzrəti İsa buyurur ki, o adam daş atsın, gözü heç vaxt günah eləməyib. Yəni, həqiqətən, indi burada indi bu hekayə, yer var mı? Sənəd baxımından necədir, işim yoxdur. Bir sıra fiqh hökmlər var, oca riayət onunla. O özü də ayrıca bir mövzudur. Amma bir aforizmdir, bir növ hikmət var bunun içində. Yəni, hətta desiz sənədində də problem var. İşim yoxdur orada, amma bir gerçəkdir də. Yəni, bir insan diqqətli olmalıdır. Özü eyiblərin içində üzən insan. Öz eyblərin içində üzən insan, biraz öz eyibinə məşğul olmalıdır. Bizim hədislərimizə də çox toxunulub. Biraz öz eyibimizə məşğul olaq. Amma məhz bu demək deyil ki, indi biz bir insanın bir səhvi varsa, çünki mənim başqa bir yerdə başqa bir səhvim var, mən də tənqid eləməyəm. Və bu da o demək deyil. Mənim səhvlərim var. Amma bunun bu səhvi ictimai cəhətdən zərərlidir, bir şəkildə tənqid olunmalıdır. Bu da öz yerində doğrudur, hazır məlum. Tənqid başqa bir ibarə ilə desə, həmin nəhyəz münkər deyilmi? Çünki orada nəhiyyəz münkər əgər olsa, orada şərtlər var. O şərtlərə biz riayət edəməliyik. Bəli, nəhiyyəz münkər bir mənada nəhiyyəz münkər, yəni pislikdən çəkindirmək bir mənada elədir. Bəli. Azər müəllim, tənqid eləyən şəxs bir məsələdə diqqət eləməlidir. Qarşı tərəfə deməlidir ki, indi bunu əvvəl xəlvətdə eləyir. Çünki hədisdə var ki, birin xəlvətdə eybin demək, onu zinətləndirməkdir. Cəmaat içində deməksə onu abrını aparmaqdır. Başqaların yanında niyə deyirsə, çəkib kənarda deyə bilərsən də buna. İndi hətta xəlvətdə belə deyəndə, gələk deyəsən ki, falan kəs, bilirsən də, mənim özümündə buna oxşar eybim var. Deyəsən ki, o da bilsin ki, yəni sən özü pakizə bilmirsən. Sən özün də boynu varsın, sənə deyiblər var. Ya deyirəm, mən də eləyirdim. Mən də elə buna oxşar bir iş gördüm. Ya da eyni elə mən də bu cürdüm, mən tərcih etdim, sən də tərcih et. Ya mənim də filan eyiblərim var. Niyə deyirsəm onu? Qarşı tərəf istəyirsən, deyirsən ki, mənim də səhvlərim var, amma səndə də bu var, eləməyək, ikimiz də eləməyək. Bu dəstəkdir. Çox gözəl buyurur. Həzrət Əl-Əsələm gözəl bir kəlamı var, buyurur ki, unzur ilə ma qal, vəla tənzur ilə mən qal. Kim dediyi önəmli döyür, nə deyibsə sözün düzlüyünə bax. Əgər həqiqətən də o tənqid varsa, o eşidənin vəzifəsidir. Bəli, eşidənin vəzifəsidir. Yenə deyirəm, biz bugün deyənin haqqında danışırıq. Eşidənin borcu budur ki, o baxmasın kim özü deyir. Özü əməl sahibi olmasa hətta da. Hətta kim deyir, yox, baxmasın necə deyir, hətta baxmasın nə məqsəddən deyir. Bəlkə istəyir desin, mən gözdən salsın. Eybi yox, mən oradan əgər sözü düzdürsə, nəticəni alım, işimi görüm. Ayrı mövzudur. Amma biri də var ki,
mən necə deyim? İndi mən necə deyim də, məncə bu cür deyəm ki, filan kəs. Çox qəşəngdir. Sənin bu eybin, sən gözəlliklərin çoxdur, qəşəngdir. Bu eybin var, əslində bu eyb elə məndə də var. Ya buna oxşar məndə də var, eləmə bunu. Ondan həmdərd olmaq, bu özü məsələni yüngülləşdirir. İcazə istəmək lazımdır bəzən birini tənqid eləyəndə. Çox yaxşıdır. İcazə verirsən, məsələn, sənin bəzi haqqında bəzi şeylər deyim, ya, bəzi iradlar var, onu bir deyim, onu da bəli. Mədəni şəkildə icazə alırsan, indi ola bilər bir də icazə vermirsən necə? Şəxsi məsələlər isə deyəmə, məcbursan deyəsən. İctimai zərərləri varsa, orada da dedim hansı qabiliyyətdən, hansı mədəniyyətdən, hansı metodikadan deyəsən. Mənim nəyimə lazım, kimin şəxsi bir işi var, gedim tutum, gəlmişəm səni tənqid eləməyə. Öz min dənə eybim var, gedim öz eybimə məşğul olum. Bir də Azər müəllim, bəzən gəlirik, mənasız şeyləri tənqid edirik. Məsələn, sənin bu köynəyi bəyənmədim, ayaqqabı bəyənmədim. Adama deyərlər, sənə nə var? Bu köynəyi giymişəm, bu ayaqqabını giymişəm. Özümə yaraşdırmışamsa, qutardı. Artıq sənin bu məsələyə aidiyyətin yoxdur. Hə, səndən soruşaram ki, məsələn, bu mənim məsələn, bu saçımdan xoşunuz gəldi, mənim bu üzüyümdən xoşun gəldi, saatımdan, onda fikir bildirəsən, özüm İstəyirəmsə, özün bildi, xoşlamasa, biri girib içəri, hə, bəyənmədim, o köynəyi ilə pencəyini tutmayıb. Sənə nə var? O özünə onu yaraşdırıb. Niyə onun ruhiyyədən salırsan? Bəlkə onu təzə alıb, bəlkə onu min dənə o, sevərək alıb. Sən dedin, artıq onu geyinmək istəməyəcək. Ya hər sənin yanına gələndə biləcək sən o köynəyi bəyənmirsən, sən o şalvarı bəyənmirsən, biraz özünü narahat hiss eləyə bilər, eləmiyor. Yəni, tez tənqidçi olmuyoruz, tez insanları o üzərinə getmiyoruz. Bu da digər bir məsələdir ki, dediyim Azər müəllim, bilməm indi vaxtımız artıq deyəsən hiss elədim. Amma yaxşı məqamlar qaldı. Tamaşaçı özü tənqid mövzusunda biraz araşdırmasını aparsın. Bəli, çox gözəl. Əziz tamaşaçılar, Həyatın Açarları verilişinin bugünkü qonağı İlahiyyat üzrə fəlsəfə elmləri doktor Hacı Tofiq Əsədov idi və biz hər verilişdə çalışırıq Həyatın Açarlarından biri barəsində söhbət açıq və biz bugünkü iki verilişdə tənqid və tərif haqqında söhbət açıq. Çox gözəl söhbətlər. Ötən verişimizdə tərif oldu bu tənqidlər. Təşəkkür edirəm sizə. Ümid edirəm ki, bizi izləyənlər faydalandılar bugünkü verilişdən də. Çox sağ olun. Əziz tamaşaçılar, daha bir Həyatın Açarları verilişinin sonuna gəlib çatdıq. Hər birinizə dərin təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Sağ olun, Allaha əmanət olun.